Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan Voleybol Federasyonu'nun sabiq vice-prezidenti Vagif Aliyev vəfat edib. AFFA'dan reporta verilən məlumata görə Fəxri Bədən Tərbiyəsi və İdman İşçisi Azərbaycan Respublikasının Əməkdar Bədən Tərbiyəsi və İdman Xadimi adına layiq görülmüş funksioner uzun sürən xəstəlikdən dünyasını dəyişib. Uzun illər Milli Olimpiya Komitəsində İcraiyyə Komitəsinin Gənclər və İdman Nazirliyində isə kollegiyanın üzvü olmuş Vagif Əliyev məşqçi və hakim kimi də fəaliyyət göstərib. Allah rəhmət eləsin.